Biz hal-hazırda Dağıstan Respublikasının Maxaçqala şəhərindəyik. Burada yaşayan İmam Hüseyn əzadarları məscidlərə cəm olaraq İmam Hüseyn əleyhissalamın əza məclislərin böyük izdihamla qeyd edirlər. Rusiya Federasiyasında Dağıstan Respublikasının mərkəzi Maxaçqala şəhərində keçən gecə İmam Hüseyn və Kərbəla şəhədası üçün əzəmətli matəm məclisi keçirilmişdir. Məclisdə Azəri türkçəsində və rusca mövzələr söylənilmiş. Milli məzhəbi ənənəyə uyğun şəkildə rovzə, novhə və mərsiyələr oxunmuşdur. Tanınmış məddah Məhdi Dərbəndinin səsləndirdiyi qissələr əzadarların qüssə və kədərini cuşa gətirmiş, cəfaya dözərək sinə döyməyə şövqləndirmişdir. Təqdirə layiq haldır ki, təziyədə müxtəlif məzhəblərin nümayəndələrindən də iştirak edənlər olmuşdur. Rus dilində əzadarlara xitab edən vaiz, Maxaçqala Xamenelilər məhcidinin axundu Kərbəla Nuri Məhəmmədzadə hazırki məclisin İmamzadə Əli Əsqərə həzr olunduğunu vurğulayaraq, Əhl-i Beyt məhfumunun dərin mənasından, höccət tanıdan mübahilə hadisəsindən meydana gələn dahiyanə dəlillərdən və nəhayət qeyd edilən səfkidə İmam Hüseynin kimliyinin heyrətamiz sirlərindən söhbət açdı. Biz Maxaçqala şəhərində yaşayırıq. Biz İranlıyıq, bizim əslimiz İrandandılar. Kiçik vaxtında biz Aşura günləri gəlmişik meçiddə. Meçidlər bağlı olanda evlərdə yığışıb matəm saxlayırdıq. Bu çətin günlərdə, bu çətin vaxtda biz Hüseyn ağamızın matəmi saxlayırıq. Во-первых, также соболезнования выражаю в первую очередь его светлости имаму Заману аджалля Аллаху таала фараджа шариф, всем марджая этой уммы, всем алимам, приверженным алимам этой уммы и всем шиитам в связи с месяцем Мухаррам. Хотел бы сказать, что мечеть была открыта иранскими подданными, проживавшими в городе Махачкале. В частности, двумя братьями спонсировали строительство мечети два брата Асадулла и Лютфулла Хаманеи из села Хамане при городе Табризе. Мы также можем сказать, что нося имя Хаманеи, эта мечеть не просто так носит имя Хаманеи, эта мечеть уже известна как мечеть имама Хаманеи, так как подрастающее поколение, являясь приверженцами имама Хаманеи, соответственно, и мечеть называют в честь него. 20 лет почти как действует мечеть в Махачкале, и постоянно проводятся меджлисы имам Хусейна здесь. Имам Хусейн, алейхиссалам, является тем символом, который объединяет всех приверженцев Ахляль-Бейта, проживающих в городе Махачкале во всем Дагестане. Мы рады тому, что эта мечеть является центром объединения всех приверженцев Ахляль-Бейта в нашем городе. Она таковой была 125 лет, когда было открытие мечети. В месяц Мухаррам, насколько я знаю, было открытие этой мечети. То есть открытие произошло с именем имама Хусейна, алейхиссалам, и живет с именем Хусейна эта мечеть. Хаял Муаззин, Сахар Бейнахак Телевизиясы, Махачкала.